Əsgərli qeydim, ikinci tur günü daha bir qarşılaşdırmasa Goldbiz Club komandası Şəhər United komandası qarşı-qarşıya gəlir. Hər iki komandası sarfiyyəti ilə danışa olsaq, Şəhər United komandasında qapıda Amil, onun isə də Cəmalov, Fərid, Elməddin, Fuad və soldan digər tərəfdə Goldbiz Club komandasında qapıda Vüqarı görürəm daha sonra Elnur, Elçin, Yusif, Saur və Rahid. Qədən Goldbiz Club komandası da bərəkətliyi qazandırdı Elçi. Yusif. Elor. Qapı qarşısını ötürmək kəsmədi Solta. Rəqibi ötürmüş oldu Rahid. Soltan uzaqlaşdırdı Fuad. Keçisi bir rəqibini. Ötürməsi, Fəridin zərbəsi, uğursuz alandı Vüqar. Yusif, Zaur. Amildə qaldı top. Ötürmə yanlış alandı. Sezara qarşı Kobuda var idi, Soltan Kobuda oynamışdı. Cərimə zərbəsi olacaq. İlçi. Yusif. Elmədi. Sevirmək istəyirik. Görcün ağa qursuz alanda İlçi. O da deydi top. Uzun ötürməsi Rahidə doğru. Rahid ötürmə. Sağurdan. Sağurda yeni top. Davamda Samildə qaldı top. Bilmədin top meydanda saxlaya bilmədi Yusif. Zaur geri götürmək için. Çın götürməsi Yusif. Çünsə zərbə. Yusif zərbə şansı axtardı alamadı Elnar. Geçmədi. Soltan ayaq qoydu. Künsən zərbə. Elnar. Yaxşı çıxdı rəqiblərin arasına. Köyrəyə ötürmə Elçi. Rahid Amildə qaldı top. Həkim edin və hesab açılmayıb. Bolsuz bərabərlik davam edir. Elmədi. Fərid. Fuad. Elnur ayaq qoymuşdu. Rahid. Zərbə qapıya və qol. Rahid hesab açı. Hesab 1-0 oldu. Biz klub komandası 1, Şəhər United komandası 0.
ötürmə. Elmətin. Elmətin, amın Allah olsun. Yusif. Elmətdən apresik var. Geri ötürmə, Fuat hərəkətlənmişdi, ci. Ayaq saxladı. Sen ona qarşı köbuda qarşı edilmədin, köbuda oynamışdı. Rahit və qol. Dubleydir Rahit komandasının və özünün ikinci qola. Hesab 2-0 oldu. Zaurun zərbəsi və daha bir qol gəlir. İkinci nişan aldı. Üçə yüksəldi. Hesab artıq 3-0 alab, Qolpes klub komandası 3, Şəhər Yunayt komandası 0, burada oyuncu dəyişiklik başlayıb Şəhər Yunayt komandasında, Mədim və Fuadın yerinə Kamil və Qalib meydandadır. Kamil, Yusif araya girdi. Vüqar. Uzaqlaşdırdı. Haydi zərbə indirməyə imkan vermədi. Gündə dubl edib artıq. Rahit. Yusif Soltandan presnik var. Yusif yaxşı söndü. Elçi. Yaxşı elədi. Ben zərbə Samir. Kamil. Tırmə qalibə doğru biraz. Sürətli alındı. Arada oyuncu dəyişili. Baş tutur. Qolpes klub komandasının kapitan Meyman artıq meydandadır Zaurun yerinə. Rahit və daha bir qol. Arada gəlir qollar. Hesab artıq 4-0 olub. Qolpes klub komandası 4. Şəhər Yunayt komandası 0. Yusif. Qalib. Kamil. Təkrar Qalib zərbəsi. Qapın üstünə meydana tərk etdi. Nor İlçinlə oynadı. Nor Zirələ götürməsi kapitan Meyman. Zərbə və qol Meyman. Kapitan fərqləndi. Sabarta 5-0 ola. Zərbə Yusifdən Amil. Sabarta 5-5-ə yüksəlib. Son qol kapitan Meymandan gəldi. Kamil qalib. Solta. Qudradi bir anlaq. Peytirdi. Ərində saxlaya bilmədi.
Neymar. Right. Kamil Manoldona. Far. Top rəqibinə vuraraq meydandan çıxardı. Kamil. Sev qarşısında Kamil var. Yuxarılı oynadı. Sev. İman. Yusufin zərbəsi az fərqlə top qapının yanına meydanı tərk edir. Sev. Qarşına çevirmək istəyə. Daha doğrusu uzaqlaşdırmaq istəyə. Tam istədik kim alınmamışdı qalibi müdaxiləsi. Yetərsiz qaldı. Təhlükəli ola bilərdi. İlnur. Rayet. Sərbə və qol. Kompes klub komandası 6. Şəhər qümət komandası 0. Meyman Külsən zərbəni yerinə yetirəcək. Hüseyli qazandırdı topa. Kamil. Qalib. Kamil. Doğru, davan ötürməsi, rayet. Zərbə. Hansı bu səfər çərçivə düşə bilmədi. Uğursuz alanda zərbəsi. Fuat. Ayaq qoydu, qalibinin istiqamətində ötürmə düşüncəsi biraz surətli alanda. Mədnaya qoymuşdu. Axətdə Şərqinat komandası topu ilə daxil edəcək. Hakim bildirir ki, Şərq Yunanlı komandası deyil, Qopes Klub komandası da topu meydana. Daha doğrusu oyuna daxil etməlidir. Qapı qarşısına ötürmə Zaurdan. Hətta ötürünə də tuş gəlmişdi Elməddin. Sağına çəkdi zərbəsi çox pis alanda. Kamil. Qalib. Kamil. Ötürmə verə bilmədi. Elçi. Savur. Bu adı ayaq qoydu. Kamil.
var. Sağır yaxın göz düşüncəsi alamadı. Ali Nurmani alır dana. Şami Kale Arapasa Hümetin düşüncesi Halibin zərbəsi Elnor Süsləsi də zərbənin qarşısını kəssi Kamil ötürmək qalib Başla zərbə Mema Kapı karşısına ötürme Zavur Galiba ayak koydu Kamil Galibin ön istikametinde Ayak sakladı İçin Fuat karşıladı. Hilmetin serbesti Vigor. İlçe. Zahor. Vigor'la oynadı. Mesela Kamil araya girmişti. İlçinde kaldı top. Sardı gerçekte Mehmet. Geri götürmə Vigar Hakim bir içəni bitirdi bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək İkincisə başladı oyun qaldığı yerdən davam edir nəzər zatırım ki hesab 6-0'da Gold Peace Club komandası 6-0 hesabı ilə öndədir Şəhər United komandası qarşısında Hesab raid açmışdı. Salamın da raid gətirdi. Daha sonra xatırladığım Zaurun bir qolu var idi. Mehmanın, kapitan Mehmanın qolu var idi. İkinci sədə hesab artıq 6-0-a qədər gəlib çatmışdı. Görə ikinci sədə nələr baş verəcək. Kopes Klub komandası üstünlüyünü bir qədər də mi artıracaq. Yoxsa Şəhər Yunus komandası Fərqi bir qədər də azaldacaq mı? Sarı kart düşür, ayın olsun. Nişa, Elnura sarı kart düşür. Təhdin üstündə 3 dəfə olmaz bir oyun. Şəhriyar, qapın bağlı Şəhriyar. Soyuq deyil, soyuqdur. Çevirə bilmədi Yusif Zərbə Samir Künsən zərbə Hesabın yerindəyir. Ali.
Saur. Yaxşı elədi. Bu qarşısına ötürmə. Sultan. Qali. Solta. Saxlaya bilmədi ayağında. Dəsə top meyman əllə dəymişdi. Qayyət. Sərbə şansı vermədilər ona. Kapitan Meyman dubl edir. Vərqə bir qədər də artırır. Qali. Kamil oynadı. Elbəti. Sərbə qapıya asfərqlə dirəyin yanına meydana tərk edir. Rahit, zərbə və qol. İki nəfərin arasından keçsi. Topu da qabıdan keçirdi, fərq bir qədər də artar. Hüseyf. Hüseyn zərbə. Uzaqlaşdırdı Qali. Elməddinin zərbəsi alamadı. Sən zərbə. Durmayan aşağılandı Qali. Qalib. Fatih Cərzinə elmədi. Fatih Cərzinə deyil, elmədi. Topu qapıdan keçirə bilmədi. Bu şans əldən verdi. 8-0 olub artıq. Fatih Cərzinə komandası 8. Şəhər Yunat komandası 0. Uzun ötürmə qalibə doğru. Üçün Yusif. Yaxşı elədi. Ötürməsi keçmədi. Sepinalı büdürədi və. Bitirdi qalib. Qara təydi top günsən zərbə. Salamada. Aydın zərbə Samir. Süsəsi ilə zərbənin qarşısını kəsmiş dökünsən zərbə. Mehman. Amil dəf etdi. Qalib.
Kamil yaxın göz düşüncə sağlamada. Qaruzun ötürmə Raidə doğru. Kamil. Sim, da pressi guarda Zaor. Mema. Zaor. Yusuf yaxşı elədi. Ötürməsi çox pis alanda. İçi Mehman Zavur Amildə müdaxilə Könsən zərbə alacaq Qalib Fuat Elmədin Şansı alamada Yusif Sağırdı Gərcirətə Meymar Raid Taban ötürməsi Amin uzaqlaşdırdı Meymar Fuat Çata bilmədi Fuat topa Qali Zərbə qapıya Vüqar Qarşısına Kamil Sağ topu rəqibindən aldı 3-1-ə hərəkətlənib Kotbis klub komandası Meyman Zaur və qol 9-a yüksəlir Qahit və daha bir qol Burada mərkəzdən başlar başlamaz topu aldı Soltana və topu qapıdan keçirdi Fərqona yüksəldi Hesab artıq 10-0 olub. Facebook komandası 10, Şəhər Günayət komandası 0. Mehman. Amillə qaldı top. Kəmi. Sıfara girdi. Zərbə və qol gözəl bir qol Yusifdə. Fərq bir qədər də artdı. Neyman, Vahidə pasar. Hesab artıq 11-0 alıb. Fərq 11-ə yüksəlib.
Fuat. Elməti. Zərbə indirə biləcəkmi Vüqar? Vermədi rəqibinə. Zavur, Raidə, çatmadı top. Zərbə Meymanla və qol gəlir. Etdir gedir Meyman. Hesab artıq 12-0 oldu. Elməddin zərbəsi. Çərçivə düşə bilmədi. Meymar. Saadet Nilmədən ətər tırka vermişəm. Demişəm hardan gəldi bur. Gördü şəfliyiri. Elbəttə. Arxadan ötürmə yanlış şalanda Zaur. Meymarla oynadı. Zərbəsi Amir. Meymar. Zor zərbəsi Amir. Badara girdi. Rəqibinə vuru meydandan çıxardı. Meymar. Raid. Və daha bir qol. Hər bir qədər də artar. Sabahın 3-0 oldu. Fərqan 3-ə yüksəldi. Quat. Qalib araya girdi. Yusuf top aldı onunla. Kamil. Çobudlu qeydə aldı, cərmə sərbəsi olacaq. Raid. Çatdı topa. Son müdaxilə. Bu vaxtdan köçsə zərbə olacaq. Hakim isə bildirdi ki, artıq top Raid deyikən meydana tərk etmişdi yan xəttdən. Şəriyyat komandası. Top hərəkətliyi qazandırdı. Hakim qarşılaşmanı bitirdi. Kofesklub komandası 13. Şəriyyat komandası 0.